Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Əziz qardaşlar, möhtərəm bacılar, təbii ki, hər bir müsəlmanı ən çox maraqlandıran şeylərdən biri uca olan Allah'tan qorxunu qazanmaqdır. Bizi günahlardan uzaq tuta bilən Allah qorxusudur. Allah qorxusunu, təqvanı qazanmağın ən önəmli yollarından biri xəlvət ibadətlərdir. İnsanların içində, insanların arasında, məsciddə və s. kimi yerlərdə ibadət etmək o qədər də çətin deyil. Ya motivasiya olursan, başqalarını görür, həvəsə gəlirsən və yaxud da yəni onlar kimi sən də, yəni onlar ibadət edən kimi sən də ibadət edirsən. Xəlvət ibadət dediyim insanların gözündən uzaq, evin bir köşəsində, bir küncündə, insanlar səni görməyən bir yerdə uca olan Allah'a gerçekleştirdiğin ibadettir. Bu Kur'an-ı Kerim oxumaq ola bilər, bu dua etmən ola bilər, nafilə namazları qılman ola bilər. Həm də bunu başarmaq, bunu eləmək insanın gerçek iman sahibi olmağının əlamətlərindəndir. Əgər gerçek mənada, həqiqətən də imanınızın artmağını istəyirsinizsə, uca olan Allah'tan olan qorxunuzun çoxalmağını istəyirsinizsə, həyatınızda hər zaman xəlvət ibadətlərə önəm verin. Bu həm qardaşlara aiddir bu nəsihət, həm də bacılara. Allah cümləmizə xəlvət ibadətlər nəsib eyləsin və bizi dinimizə mövcud eyləsin. Esselamu Aleyküm.